Dostlar, bax yenə gəldim. Yenə Fariz Ağayev mənim qardaşım, bizim əzizimiz hər birimizin. Mən yenə də deyirəm, Fariz və Farizin timsalında bütün qazilər hamısı bizim qardaşlarımızdır. Hər biri bizim qardaşlarımızdır. Və mən nəzərinizə çatdırmaq istəyirəm ki, Farizin səhhətində problem var. Bir, Fariz yüksək səviyyədə müayinə və müalicə olunmalıdır. Sinirlə bağlı problemi var. İndi yəqin ki, onu həkimlər, tibb işçiləri çox gözəl bilər. Mən buradan üzümü tuturam, belə deyək də, yüksək səviyyədə dövlət rəhbərimizə, cənab prezidentə, Mehriban xanıma, onlar hər zaman qazilərimizə, şəhid ailələrimizə, hər bir insanımıza diqqət və qayğı göstəriblər. Hər zaman da göstərirlər də. Mən xahiş edirəm ki, bizim atası Farizin bir mən bir dəfə Farizlə görüşdü. Farizin mən bir fotosunu da paylaşmışdım ki, Fariz bir söz dedi mənə. Dedi mənim atam, anam olmasa da mənim üçün ata, ana mənim vətənimdir. Bax bu oğlandır. Mən o vaxt gəldim Farizin burada çəkiliş apardım. Farizin itkin düşdüyü ehtimal olunurdu. Bax məndən arxada gördünüz bu ev yox idi. Onun bünövrəsi yerdən var idi. Mən dedim ki, arzu edirəm ki, Farizə dəstək olaq hər birimiz. Fariz üçün burada ev tikilsin, Fariz gəlsin öz evində yaşasın. Mən ilk öncə buradan xahiş edirəm, imkanlı şəxslərə, imkanlı bəylər, imkanlı xanımlar, bacılar, qardaşlar, sizin üçün 5.000, 10.000 heç bir şeydir. Farizə dəstək olmaq lazımdır. İlk öncə Farizin sağlamlığına qovuşmalıdır, Fariz yaxşı müalicə olunmalıdır, sağalmalıdır. Daha sonra isə, bax bu Farizin bu evin, Fariz bu cür yox, daha da yüksək evlərə layiq oğlandı. Amma ki, Farizin ürəyi genişdi, ürəyi toxdu. Farizin bu evinin təmirinə noldan. Fariz neçə otaq evdir? İki otaq. İki otaqdır. Sağlığa qismət, balva toy. İmkanlı, imkansız. Hər birimiz əl-ələ verib Fariz və Fariz kimi qardaşlarımıza dəstək olmalıyıq, kömək olmalıyıq. Hər birimizin borcudur. Həm vətəndaş kimi, həm insan kimi, həm də qardaş-bacı kimi. Minnətdaram hər birinizdən. Allah razı olsun. Və mən ümid eləyirəm ki, bu paylaşımı da indi paylaşacağam. Farizin ötən o ilk videoları paylaşmışam. Mən Fariz müharibə dövründə, müharibədə xidmətdə olanda. Və bu videonu da paylaşacağam bütün sosial şəbəkələrdə. Və mən xahiş edirəm ki, Farizə əlimizdən gələn dəstəyi görək. Dəstək olaq və yenə də deyirəm, həmrəy olaq. Fariz, sənin bir sözün. Mənim sözüm can sağlığıdır. Allah prezidentimizin canını sağ eləsin. Hər zaman biz onun yanındayıq. Hər zaman onu təkan verib getmişik. Yenə də çaşsalar, yenə belə deyə bilə çaşsalar. Yenə də təkan versə, baxmayaraq mən əziyyətlə yeriyirəm, əziyyətlə çəliklə yeriyirəm. İnşallah o da düzələcək, narahat olma. Mən qalxaram, gedərəm. Ailə uşağımı nətər atmışdımsa, könüllü getmişdimsə, yenə də ailəmə ataram, gedərəm. Nəyə görə? Mənim o görə anam da yoxdur, atam da yoxdur. Mən oranı atamla anam biləm. Bilmişəmsə, yatanda da deyirəm, ora mənim anamdır, atamdır. Duranda da ora mənim atamdır. Hər zaman mənim ora yadımdadır. Ora mənim yadımdan çıxmır. Ölərəm, ondan sonra yadımdan çıxacaq. Çıxmaz inşallah. Fariz, sən onu da bil ki, sən müharibədə olan dövrdə də, indidə də. Mən və mənim kimi qardaşlar hər zaman tək sən yox, sənin kimi bütün qazilərin, şəhid ailələrinin yanında olmuşuq və hər zamanda olacaq. Müharibə dövrü bitsə də, sülh dövrü olsa da, yəni vətəndaş olaraq əlimdən gələn, əlimizdən gələn odur ki, dəstək olaq bir-birimizə. Bu insanlıq, vətənpərvərlik, milliyyətçilik budur. Bəli, Allah yaxşılarımızın canını sağ eləsin, Allah prezidentimizin canını sağ eləsin, Allah yaxşılarımızı qorusun, Allah hərbiçilərimizi qorusun. Amin. Allah şəhidlərimizi rəhmət eləsin, onların ruhu qarşısında baş əyirik, bəli, onların sayəsində. Onların anaların əllərindən öpürəm. İmkanım olmasa da, mən hər zaman onların yanındayım. Mən də bir onların oğlu. Anam atam olmasa da, mən onları ana da biləm, ata da biləm. Vətənimi nətər biləmsə, elədirsə, onlar da şəhid ailələrdə mənim anamdır, atamdır. Sağ ol, Fariz. Sağ ol.